Eyvan və logiyalar mənzillərimizin ayrılmaz hissəsidir. Və onların soyuqdan, səs-küydən və başqa fəsaddlardan qorunması eyvanlarımızın şüşəbəndlənməsinin əsas vəzifələrindəndir. Sunline məhz belə sistem və profil proqramı olaraq VEKA-nın Alman konstruktorları tərəfindən işlənmiş və Avropada geniş istifadə olunan texnoloji həlldir. Veka şirkətində texnoloji həlli ixtiyarı konfiqurasiyalı eyvan və lociyaların problemsiz, qəşəng və effektli şəbəndlənməsinə imkan verən işlənmiş texnologiya mövcuddur. Xatırlayırsınızsa, bir zamanlar biz heyvanları şəbəndləmirdik və orada hər kəs öz fantaziyasına uyğun guşə yaradırdı. İndi isə Veka profillərindən istifadə etməklə heyvanlarımızı tez, qəşəng, isti və daha effektli şüşəbəndə çevirmək imkanımız var. Heyvanda sahəyə qənaət eləmək üçün nəzərə alsaq ki, bizdə heyvanlar elə də böyük deyil və ona görə də mənzil sahibləri üçün hər kvadrat santimetr əhəmiyyət kəsb edir və onlar eyvanı böyük qabaretli konstruksiyalarla örtmək istəmlər. Elə buna görə də Veka şirkətinin texnoloqları hərəkət ediyən gövdələri olan sistemlər quraşdırırlar ki, bunun da sayəsində pəncərələr açılıb bağlanarkən eyvanın fəzasını tutmurlar və eyvanın bütün ərazisi sahibinin ixtiyarında qalmış olur. Bu arada həşəratlardan qorunmağı da unutmaq olmaz. Bu qorunmanı standart torlar və ya aşağıya endirilə bilən xüsusi torlarla gerçəkləşdirmək mümkündür. Ayrıcı aşağı endirilə bilən xüsusi lar müəyyən kölgə effektləri yaradır. Bu sistemin başqa üstün cəhəti isə ondan ibarətdir ki, konstruktiv əsasında altdan işıqlandırılmır. VEKA-nın 2 taylı pəncərə sistemlərinin hazırlanması üçün nəzərdə tutulan klassik pəncərə sistemləri ilə uyğundur. Deməli biz yan, yuxarı və aşağı hissələri VEKA profillərindən hazırlaya bilərik və rahat şəkildə VEKA Sanlayn-ın açılan pəncərə sistemləri ilə eyvanı bağlaya bilərik. Bu sistemlər ən sərt iqlim şəraitində belə özünü doğrultmuşdur və istifadəçilərin razılığını qazanmışdır. Sirr deyil ki, işçilərimiz eyvanların pəncərə ilə bağlanması üçün istifadə etdikləri